Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 15-də Xocavənd şəhərində də Azərbaycan Respublikasının dövlət bayrağını ucaldıb. Bu xoş xəbəri bir daha təkrarən səsləndirək. Azərbaycan Prezidenti İlham Əliyev oktyabrın 15-də Xocavənd şəhərində Azərbaycanın dövlət bayrağını ucaldı. Mübarək olsun. Hamımızın bu günü mübarək olsun. Ucalan bayrağımız da mübarək olsun. Hamımızın gözü aydın olsun. Doğrudan da bundan yaxşı, bundan gözəl bir gün ola bilmərdi. Siz fikir verin, bizim elə qonşuluğumuzda olan bir sistemdə olduğumuz evdə, bu ölkələrin bir çoxunda da belə hadisələr, belə proseslər gedib, amma onların heç birində baxmayaraq ki, onların ərazi bütövlüyünü bildiyiniz ölkələrdə bozulubdur. Onların heç biri bir addım da olsun həmin ərazilərdə işğaldan azad edə bilməyiblər. Nəinki orada öz bayraqlarını ucalsınlar. Bu yalnız bizə müəssər olub. Ona görə ki, bizim olduqca çox düzgün siyasətimiz qurulub. Ona görə ki, bizim xalqımız ümumən tövlükdə uşaqdan böyüyə qədər, sıra abisindən prezidentinə qədər həmişə bu ideyanın arxasında olub. Nəyi qurban veriksə verək, canımız qarışıb, təbii ki, yalnız öz torpaqlarımız qayıtsın. Təbii ki, prezidentimiz də, dövlətimiz də, hökumətimiz də bu yanda lazım olan şeyləri göstəriblər. Bizə bu qələbəyə nail olmağa imkan yaradırlar.